Bir itkin elanını nəzərinizə çatdırım. 62 yaşlı Yusif Rızayev düz 9 il bundan əvvəl yaşadığı Sabunçu rayonu Zabrat qəsəbəsi ev 2 ünvanından çıxıb və bir daha geri qayıtmayıb. Ondan bugünə qədər yaxınları hələ də bir xəbər ala bilməyiblər. Bu şəxsi görüb tanıyanlardan və yaxud barəsində məlumatı olanlardan 055 831 62 64 mobil nömrəsinə zəng vuraraq məlumat vermələri xahiş olunur.